Autizm 3 yaşından əvvəl başlayan və ömür boyu sürən ictimai qarşılıqlı təsirə və ünsiyyətə zərər verən, məhdud və təkrarlanan davranışlara gətirib çıxaran, beynin inkişafına mane törədən bir xəstəlikdir. Bugün autizm xəstəsi olan Gümüşə də Bakı şəhər sakini Bahar Abbasova baxır. Bahar xanım onun anası deyil. Bahar xanım Gümüşün anası vəfat etdikdən sonra onu evladlığa götürüb və ilk gündən Gümüşün autizm xəstəsi olduğunu bilə-bilə. Bahar xanım gəncliyini, həyatını, hətta ailəsini belə Gümüşə qurban verib. Böyüdüb Gümüşü 15 yaşına çatdıran Bahar Abbasovanın ən böyük arzusu Gümüşün təhsil alması, onun sağalmasıdır. Amma Gümüşün təhsil alması üçün Bahar xanımın maddi imkanları çatmır. O bir reportajla həmçinin imkanlı şəxslərdən Gümüşə dəstək olmalarını, onun təhsil almasına kömək etmələrini xahiş edir. Xoş gördük, dəyərli Reaksiya TV izləyiciləri, əziz dostlar. Bu günləri sizi bir gözəl xanımla tanış edəcəm. Bu xanım üçün uzun müddətdir, ta körpəliyindən bugünə qədər 14 yaşına çatıb 15-ə keçmiş bir autizm xəstəliyi ilə əziyyət çəkən bir körpə balanı böyüdüb saxlayır, onun bütün əzab-əziyyətlərini çəkir. Mən belə xanımı Azərbaycan qadınlarına örnək olaraq gördüm. Mən bu qadını tanıdıqdan sonra ona qibt elədim. Ondakı səbrə, ondakı sevgiyə, ondakı insanlığa doğrudan da o qədər dəyər verdim ki, çünki hal-hazırda bilirik ki, xəstə doğulan uşaqları, hətta sağlam olan uşaqları analar var ki, atasız böyütmür. Hətta onları küçəyə, elə analar var ki, uşağını küçələrə atır. Amma Bahar xanım, Bahar Abbasova elə bir xanımdır ki, o öz balası da olmasa, başqasının balasını öz körpəsi kimi bağrına basıb onu böyüdür, onun bütün əziyyətlərini çəkir. Xoş gördük Bahar xanım, necəsiz? Çox sağ olun, xoş gəlmişsiniz. Bahar xanım, bizi bura gətirən sizin o cəfakeşliyinizdir. O körpə balanı Gümüşü siz ta uşaqlıqdan bələkdəykən siz saxlayırsınız. Və bu çox ağır bir xəstəlik olan autizmdən əziyyət çəkir. Xahiş edirəm, bu haqda biraz danışaq. Gümüş, mənim Gümüşün bioloji anası olmasam da, amma artıq 14-15-ci ilə keçir ki, mən Gümüşə öz doğma balam kimi baxıram, götürüb saxlayıram. Gümüşün anası ağır sürən xəstəlikdən çox cavan yaşlarında, 38 yaşında dünyasını dəyişdi və bildiyiniz kimi o mənim yoldaşımın bacısı nəvəsi olub və biz o anası rəhmətə gedəndən sonra baxdım ki, bir uşaq, yəni həm xəstə, ümumiyyətcə Gümüş 1 yaş 4 aylığında götürüb saxlamışam mən, amma Gümüş 4 aylığın inkişafındaydı. Baş yekə, üz diatiz, sümük deyilən şey yox, adi su içmə qabiliyyəti yox idi, yanaqları yara tökmüşdü, bu vəziyyətdə idi. Anasının 3 mərasimini verməmişdən bir gün əvvəl, mən özüm də asma xəstəliyindən əziyyət çəkirəm. Baldızım gildə uzanmışdım, baxdım bir dənə körpə uşağı qoyublar yerə ağlayır, çöndüm ki, budur. Və əldim uşağı götürdüm. Mən niyə bunu danışıram? Yəni, sehir oradan başlayıb. Əldim uşağı götürdüm və çağırdım, səsləndim qızları ki, gəlin, bu uşaq ağlayır, götürün. Gördüm, evdə heç kəs yoxdur. Bir mənəm bir budur. Uşağı götürdüm, qoydum böyrümə. Böyrümə qoyanda, inanmazsınız Aybəniz xanım, elə bildim ki, uşaq yaxamdan tutdu, ana dedi mənə.
Amma heç gümüşün göz kontaktı belə yox idi. Hələ indi dil açıb. Bu söz, bu sizə onun ilk təması ürəyinizi yəqin ki titrətdi. Əlbəttə, mən o qədər belə durdum ayağa, özüm də pristopdaydım. Durdum ayağa, belə uşağa baxdım. Dedim, görəsən, bu doğurdu, amma mənə ana dedi. Ay Allah, yoxsa bəlkə bu məndən imdad istəyir. Bu fikirlə gəldim evə, yoldaşıma dedim, yoldaşım əvvəlcə narazı oldu. Dedi ki, lazım gəlsə biz özümüz ona maddi cəhətdən kömək eləyərik. Sən özün də xəstəsən, olmaz. Mən amma bir istək yaranmışdı içimdə. Necə olur olsun, mən bu uşağı götürüb saxlamalıyam. Və gedib götürdünüz. Yoldaşıma Yalvardım ki, mən qəribə bir hiss yaranıb içimdə. Mən istəyirəm, axı, bu uşağı götürəm, saxlayam. Dedi ki, bir söz demirəm, Bahar, ged onda 7-sinə kimi otur onun yanında. Gör, uşağa uyğunlaşa bilirsənmi? Gördün, baxa bilirsən, götürüb gələrik. Mənə elə bu lazım idi. Getdim, 3-dən sonra da 4-ü, 5-ü, 6-sı, 7-sinə kimi. Bütün günü bu uşaqla hərrənirəm, bunu yedizdirirəm, geyindirirəm. Bu uşağın nazını çəkirəm və 7-sini verəndən sonra atasına da demədən, nənəsinə də demədən bu uşağı götürdük, gəldik evimizə. Gəldim evə, bütün həkimlərə müraciət elədik tanıdığımıza, dedilər ki, sabah gətirin. Siz gətirdikdə Gümüşün atası yəni sağdı da, etiraz eləmədi ki, yəni mənim evladım? Yox, eləmədi. Yəqin ki, qohumuydu, fikirləşirdi ki, yas mərasiminə görə ola bilsin ki, gətirirəm kömək məqsədindən, heç ağıllarına belə gəlməzdi. Çünki mən fikrimi onlara açıqlamamışdım ki, mən bu uşağı həmişəlik götürüb aparıram, heç kimə deməmişdim bu haqda. Fikirləşirdim ki, yəni, gətirərəm, baxaram, bəlkə ola bilsin ki, mən 40-a kimi buna uyğunlaşa bilməyəcəm, ya bu his, ötəri hiss olacaq, məndə keçib gedəcək. Gördüm, yox, mən bu uşağa baxdıqca daha da bağlanıram. Hətta onu gətirən günün səhəri mən həkimə aparmalıydım, danışmışdıq artıq. İnanın, mən birdən-birə həkimin yəni qəbuluna getmədim. Birinci apardım Mirməsim ağanın üstünə Gümüşü, qoydum yerə, onda Gümüş heç özünü bilmirdi. Yəni, çox qəribə bir, inanın ki, mən qonşuların qınaq obyektinə çevrilmişdim. Bahar xanım, bayaq qeyd elədiniz ki, biz qohumuyduq. Yəni, Gümüş sizin əslində necə qohumunuzdur? Yoldaşımın bacısı nəvəsidir, bacısı qızının qızıdır. Amma bu günləri duyduğuma görə siz yoldaşınla ayrısız, amma yenə də bu uşaq sizindir. Və mən dəfələrlə sizdən eşitmişəm ki, Gümüş sizin üçün öz doğma balanızdan daha üstündür. Hər zamanda Gümüşün adını hallandırırsınız. Heç öz doğma qızınızın adını belə götürəndə heç mən bu dəqiqədə bilmirəm. Hər zaman Gümüşü deyirsiniz. Bilirsiniz, mən həmişə fikirləşirəm ki, Gümüş mənə ilahi tərəfindən verilən bir əmanətdir. Mən o cürə yanaşıram ona və özümü çox, ola bilsin mən xoşbəxt qadın deyiləm, amma mən özümü çox xoşbəxt hiss eləyirəm. Niyə özümü xoşbəxt hiss eləyirəm? Yəni, Allah təala bu imtihanı, yəni, necə izah eləyim ki, yəni, bu məsuliyyəti mənə verdi. Məni layiq gördüm. Yəni, yaxşı ki, Gümüş sizə rast gəlib. Bilirsinizmi, autizmlə xəstə olan uşaqların ətraf mühitlə olduqca əlaqəsi məhdud olur. Yəni, onların öz dünyası var. Gümüşdə nə dərəcədədir bu xəstəlik bu barədə? Gümüşdə mən onu demək istədim ki, yəni Gümüşü mən götürəndə heç bir göz kontaktı yox idi, yəni adi su içmək qabiliyyəti yox idi. Mən 7 il yataq tanımamışam. Mən 7 il kürəyim divarda, ayağımın üstündə, döşəkçədə bu cürə yatızdırmışam. Gümüşün saat 12-2 arası pristoplar olurdu, durub bir nəfəsə çığırırdı və saçımdan, komunla saçımı qopardırdı. İnanın Allaha, hamı deyirdi, tuturdu əlini yoldaşım ki, qaç əlindən, deyirdim, dəymə. Bircə o sudurqa keçirməsin. Eyb yox, qoy mən saçımı yonsun, qoy neynir eləsin. Yəqin arasız ağırır, onu bizə izah eləyə bilmir. Onun hirsini məndən çıxır. Belə hallarda heç peşmançılıq hissləri yaşayırdınızmı? Əstəğfurullah, heç vaxt. Əksinə, Gümüş, bilirsiniz ki, mən həmişə də bunu deyirəm, gendən baxan üçün çətindir, amma mən o çətinliyi görə bilmirəm. Allahdan mənə o qədər səbir, dözüm, təmkin gəlir ki, mən Gümüşü əziyyət çəkməyim
əziyyət demərəm ona. Mən ondan zövq alıram. Bu Allahın sevgisidir, Allahın istəyidir. Yəqin dostlarım da bunu etiraf eləyərlər ki, onun bir dəfə bax o çətinlikdə, o əzab, o əziyyətlər, o bir dəfə məni qucaqlayır, öpür və onunla da özümü dünyanın xoşbəxti hesab edirəm. Bahar xanım, biz görürük, hərdən özümüz də rast gəlirik. Autizm mərkəzləri var. Burada onlarla kontaktınız var mı? Və bir də mən istəyərdim ki, Gümüşün təhsil alması. Eşitdim ki, onu ev təhsilindən istəmirsən ki, cəmiyyətə getsin, bəli. Yəni evdə deyil, məktəbdə təhsil alsın. Elədir. Deməli, ilk öncə bilirsiniz də, mən sizə demişəm, Aybəniz xanım, 9 yaşından Gümüş başlayıb artıq sözlər deməyə. Mən 9 il mən Gümüşə ana sözü öyrətmişəm. Hətta evdəkilər də, qonum-qonşular da bezirdilər ki, bəsdir, nə qədər insan ana deyər, ana, ana, ana. Deyirdim ki, qoy bir dəfə ana söz desin. Mən bilim ki, bu eşidir, yoxlatmışdıq eşitmə qabiliyyətini, amma bunun danışma qabiliyyəti olsun, bir ana desin. İnanın, mən ondan tək-tək sözlər öyrədirdim, heyvanların şəkilini göstərirdim, adlarını öyrədirdim, onların səsini çıxardırdım. Mən ümumiyyətlə, Gümüş niyə bu qədər inkişaf eləyib? Mən heç vaxtı Gümüşü cəmiyyətdən kənarlaşdırmamışam. Həmişə cəmiyyətin içərisində saxlamışam. Yəni, onu cəmiyyətə adaptasiya eləmək üçün mütləq bu lazım idi. Mən hətta avtobusda gedəndə Gümüş bir də görürsünüz ki, indi himn oxuyur, nə bilim, ürək istəyən mahnı oxuyur. Mən ona qoşulub oxuyuram. Heç də utanmıram, demirəm ki, kənardan... Mən dəfələrlə görmüşəm Gümüşü siz hansısa bir tədbirlərə gətirmişsiniz. Bəli. Və sakitcə də o durubdur. İlk dəfə mən Gümüşü tədbirlərin birində gördüm. Bəli. İlk dəfə mən orada tanış oldum. Yəni, Gümüşü bu yaxınlarda biz bir zadda gördük. Harası yarışmaydı. Bəli, bəli, siz deyirsiniz. Deməli, Gümüşü məktəbdə 11 saylı xüsusi məktəbə düzəltmişik. 11 saylı xüsusi məktəb. Əvvəl ev təhsili keçirdi, mən onunla razılaşa bilmirdim. Çünki mən istəyirdim, Gümüş bilsin məktəb nədir, məktəb paltarı nə deməkdir, şagirdlər necə olur, stola, part arxasında necə oturmaq olur. Düzdür, bax. Bu saatı, Aybəniz xan, mənim ən yaralı yerimdir onun məktəb problemi. Çox istərdim ki, dövlətimiz bu haqda fikirləşsin autizmlər haqqında. Onların, bilirsiniz, onlara lazım deyil biologiya, onlara lazım deyil ədəbiyyat, onlara lazım deyil riyaziyyat. Özünüz bilirsiniz də, bunlar fərqli insanlardır. Mən istəyərdim ki, onlar üçün bax, gözəl rəsim dərnəkləri olsun, ya məktəbdə, o 11 saylı xüsusi məktəbdə, yəni psixoloqlar məşğul olsun, müəllimlərdən daha çox, defitoloqlar məşğul olsun belə uşaqlarla. Amma çox təəssüf ki, bizdə hələ o dərəcədə inkişaf getməyib. Düzdür, downlara görə mərkəz açılıb, pulsuz mərkəz gedirlər uşaqlar, amma hələ autizmlər üçün yoxdur, hər şey ödənişlidir. O da bizim imkanımız çatmır çox vaxt. Mən xüsusilə təşəkkür eləmək istəyirəm Prim Psixoloji Mərkəzin direktoru Almara xanıma. O bizə pulsuz yardım göstərir, yəni Gümüşün orada müalicəsini aparmışam. Sonra Fuad İsmailova, Psixoloji Mərkəzin direktoruna, ona təşəkkürümü bildirirəm. Hörmətli deputatımızın xahişi ilə, yəni Musa Quliyev bizim bir televiziya kanalında təsadüfi görüşümüz nəticəsində biləndə ki, mən özgə uşağa baxıram, o bizi yönətmişdir, orada pulsuz müalicə aldı. Daha sonra Almara xanım öz psixoloji mərkəzində hal-hazırda da aparıb gətirirəm. Xeyli inkişaf eləyib. Ən çox da özüm, ən çox da özüm məşğul olaraq. Bir şey də soruşum, Bahar xanım. Bu belə uşaqlar bir şeyi olduqca təkrar eləmək, yəni öz dünyaları var. Siz onların öz dünyasına girə bilirsinizmi? Yəni o dünyada o uşaq sizi görə bilirmi? Əlbəttə, mən Gümüşün hərdən rəfiqələrim də onu deyir ki, o nə deyirsən o saat başa düşürsən. Deyirəm, mən onun adi bir baxışından hiss eləyirəm ki, o mənə nə demək istəyir. Mən onu götürəndən elə onun dünyasındayım. Sizin indi Gümüşə görə siz işləyə də bilmirsiniz, çalışa da bilmirsiniz və necə dolanırsınız?
Mən Aybəniz xan bilirsiniz də Bakı Sosial İdarə Etmə və Politologiya İnstitutunun Beynəlxalq Münasibətlər Fakültəsini bitirmişəm. Ya işləmişəm də, sonra səhhətimlə əlaqədar işdən çıxmışam. Daha sonra gümüşü götürüb saxlamışam. İmkanımız gümüşü götürən vaxtları çox yaxşı idi. Sonra ailə vəziyyətimdə biraz gərginlik yaşadım. Yaşayırıq Allah kərimdir. Yoldaşınızın bacısı nəvəsi də dediniz. Bəs yoldaşınızla problem olub bir yollarınız ayrılanda gümüşü heç vermək içinizdən gəldi mi? Əsla. Mən gümüşü yoldaşıma görə götürüb baxmamışam. O, mən anayam birinci növbədə. O analıq istəyi var qəlbimdə. O istək məni məcbur elədi onu götürməyə. Bir də Allah vergisi. Gümüşü sizdən qoparmaq istəsələr? Necə mümkünsüz, olur? Mümkünsüz, heç cür ola bilməz. Gümüşsiz, mən gümüşsüz yaşaya bilmərik. Biz bir-birimizə çox bağlıyıq. Hətta mən öz evladıma da demişəm bunu ki, mən özüm ağır xəstəyəm. Deyirəm, ola bilər ki, mənə nəsə olar qızım. Mənə heç nə eləmə. Heç mənə yasta götürmə, nə məni ehsan ver, heç nə eləmə, heç Quran da oxutma mənə. Amma gümüşün qayğısına qal, mən onda rahat uyuyacam. Bahar Abbasova belə bir ifadə işlətmişdi mənim yanımda ki, gümüş evdə yoxdur, atası gilə gedib, evə bazarlıq da eləmək istəmirəm. Mən gümüş evdə olmayanda evə yığışa bilmirəm. Bütün divarlar üstümə gəlir. Bəs o birisi qızınıza haqsızlıq deyilmi o? Yox, deməzdim haqsızlıqdır. O da o gümüşü mən qədər istəyir. Bəlkə də məndən də çox. Çünki biz ikimiz onun qayğısını çəkmişik ancaq. Autizm olan uşaqlarda hansısa bir sahəyə daha güclü bir maraq olur. Siz bu marağı gümüşdə hiss etmişsiniz? Hansı bir sahəyə bir marağı var? Gümüş ən çox musiqini sevir. Musiqiyə daha çox marağı var. Bir də gümüşdə 6-cı hiss açıqdır. Yəni o bir də görürsünüz ki, öncədən xəbərlər verir bizə. Nəsə, ya kimsə ailəmizdə nə baş verəcək, ya qonaq gələcək və yaxud da kimsə dünyasını dəyişəcək və yaxud da kimisə toy olacaq. Bu belə şeyləri deyir. Bir də bir şey müşahidə eləmişəm gümüşdə. Gümüş hər zaman insanlarla görüşməkdən qaçır. Amma mənim duyduğuma görə o sizin dostlardan hansınasa daha çox bağlıdır. Kimdir? Var mı elədir? Var, çoxdur. Mənim rəfiqələrimin içərisində çox istəyir Məlahət xanımı, çox istəyir Pərini, çox istəyir Samayanı, çox istəyir İsmiranı, çox istəyir Xalik müəllimdən ötürü ürəyi gedir. Yəni o qəribədir, onda belə bir his var da. Yəni xoşuna gəlmədiyi insanlarla heç vaxt təmasa girmir. Hətta xoşu gəlməyən qonağı məcbur eləyir. Məndən xoşu gəlirmi onun? Yəqin ki, gəldi ki, sizi görsə sakit durdu. Heç bir. Bəlkə əgər xoşuna gəlməsəydi o burada çox şıltaqlıqlar eləyərdi, Pərri onu bilirdi. Bəlkə gümüşü çağıraq bir. Çağıraq. Gəlsin görəyim. Gümüş. Gəl bura. Gümüş, gəl burada otur, mamam verin. Aferin mənim balama. Necəsən Gümüş? Yaxşı. Yaxşısan. Denə Gümüş. Gümüş necəsən? Cavab ver. Yaxşısan Gümüş. Yaxşıyam. Yaxşısan, yaxşı. Adın nədir Gümüş? Adını de. Adın nədir? Hə, de ki, deşik yaxşı. Adın nədir? Sənin adın nədir? Adın nədir? Gümüş. Soyadın nədir? Eyvaz. Eyvazova Gümüş kim qızı? Lisa. Gümüş, sən harada yaşayırsan? Harada yaşayırsan? Deyil, harada yaşayırsan, deyil Gümüş. Gümüş, məni heç görürsən. Gümüş, bu kimdir? Aybəniz xala. Aha, indi mən bir şey deyəcəm Gümüş haqqında. Gümüş, bax görürsünüz, indi suallara cavab vermir. Pəri də orada reaksiyasını gördünüz. Gümüşə nə sual verəndə tez cavab verirdi. Gümüşü mən bir ayda, 1 ay 15 gündür atası gilə göndərmişdim. Biraz sağlamlığıma görə, biraz həm də dedim həyət evi də istirahat eləsin. Həm də öz, siz bilirsiniz də mənim işlərim var. O işlərimə görə istədim ki, Gümüş
biraz getsin, həm də onlara uyğunlaşsın. Çünki bilir onun atası var. Mən hər gün ona deyirəm, sənin atan kimdir? Düzdə anası haqqında hələ ona məlumat vermirəm. Amma atası haqqında, bacısı haqqında, qardaş haqqında soruşsan zatlarını deyəcək. Amma Gümüş onlara yoluşmur. Hər dəfə gedib gələndən sonra Gümüş, bax, belə duruma düşür. Bahar xanım, bu autizm uşaqların yerini dəyişdikdə biraz onlar əziyyət çəkirlər. Yəqin ki, siz bunu müşahidə edirsiniz. Bilirəm, bilirəm, əlbəttə. Apar, bacar verir. Yəqin ki, bu ondan ələ gəlir ki, bu biraz yer dəyişdi. Onlar əşyaların da yerini dəyişəndə sevirlər. Təbii, təbii. Məsəl üçün, Gümüş, bilirsiniz, mən Gümüşün hər xasiyyətini bələdəm. Çünki onu körpəlikdən saxlamışam. Məsələn, o ailə olsun ki, onu bacarmırlar ondan. Mən artıq Gümüşdən görün, 15 il zarafat deyildi. Mən ondan yatıram, dururam, ondan gəzirəm, ondan toya gedirəm, ondan tədbirlərə gedirəm. Görürsünüz, hərdən Gümüş fərqlidir, çox dəyişib Gümüş. Əvvəlki kimi deyil. Çox dəyişib. Bahar xanım, bax, bu cür xəstə olan uşaqların ailələri ilə, yəni valideynlərlə belə təmasınız, bir-birinizlə görüşləriniz olur mu? Əlbəttə ki. Bax, biz valideynlər uşaqlarımızı aparırıq 11 saylıq xüsusi məktəbə və uşaqlarımızı müəllimlər bizdən alır, aparır dərs keçməyə. Orada bir foye var. Biz orada otururuq valideynlər. Hamımız eyni dərdliyik. Biz valideynlər işləyə bilmirik, başa düşürsünüz bizi. Biz məhkum olunmuş valideynlərik. Biz heç yerdə işləyə bilmirik, uşağımızı heç kəsə etibar eləyə bilmirik. Məcburuq biz bunlarla ölənə qədər əlləri əlimizdə olsun. Orada otururuq, danışırıq, bir-birimizə baxırıq, təskinliyə alırıq. Yəni, deyirik, yəni tək deyilik. Ətrafımızda bizi kimi insanlar çoxdur. Gümüş keçək himni də oxuya bilir. Oxu, oxu, Gümüş. Oxu, Gümüş. Şanlı vətən. Şanlı vətən. Gümüş, oxu. Gümüş, gəl mikrofonu ala, oxu. Gümüş. Kəs onun səsini bura gəl. Gümüş, gəl oxu. Gəl himni oxu. Gümüş, onu mənə ver. Onu mənə ver. Gümüş, gəl himni oxu. Gümüş, gəl mikrofonu götür oxu, gəl bura. Gümüş, mənə ver telefonu, telefonu mənə ver. Sən indi oxu, himnimizi oxu. Nə. Götür, oxu. Azərbaycan oxu. Belə özümə tut, özümə. Oxumaq istəmirsən, Gümüş. Telefonu istəyir. Bir keçin o burada. Gümüş mənim dünyamdır. Gümüş mənim hər şeyimdir. Gümüşü gətirən günü gətirdim, evə qoydum və tez qaçdım bazara, bazarlıq elədim. Böyük qızım deyir ki, ilahi, sən gümüşsüz evimizi eləmə. Yəni, gümüş mən başqa cürə bağlıya bu uşağı. Bəlkə də genetikdir. Mən gözümü açmışam, elə görmüşəm. Mən babam yetimlər babası olub. Anam yetimlər anası olub. Bahar xanım, siz doğrudan da analara örnək olan bir anasınız. Mən bunu hər yerdə qürurla deyirəm. Doğrudan da həsəd aparıram sizdə olan səbrə, sizdə olan sevgiyə, sizdə olan ruh yüksəkliyinə. Doğrudan da dərindən oturub fikirləşəndə bütün ömrünüzü, günümüzü, xoşbəxtliyinizi, hər nəyiniz varsa da siz artıq gümüşə qurban verirsiniz. Bir qadın ömrünü bir ana adına qurban verirsiniz. Bəli. Heç də peşman deyiləm. Bir onu bilirəm ki, mən bu dünyadan köçəndə zərrə qədər də olsa özümlə nəsə aparacam. O da gümüşə baxdığım günlərim olacaq. Allah gec versin o günləri sizə. Allah gümüşə görə sizə çox ömür versin, uzun sağlıqlı ömür versin. İnşallah. Allah gümüşə sağlamlıq versin, məndən zərər yoxdur. Oxuy, gümüş, oxuy. Gümüş, oxu. Ay, gümüş. Gümüş,
Taliyimi oxu, hər gün onu səhərsə. Qara yazdı, taliyim. Bütün günü onu oxuyur da. Gümüş, gəl onu oxu da. Ay, gümüş, nə dediyinin? Qara yazdı, taliyim. Oxu, sən gidəm bura, görməsin, oxumasın. Nə sağlıq? Həmə. Hə. Gümüş, oxu da, oxu. Ay, gümüş. Taliyim. Oxu. O, qəribə bir şey var, zahar mən. Mən onu sizə deyim, bax. İndi ekranları söndürərsiniz. O zaman gümüş sizin bütün suallarınıza cavab verəcək. Nə desəniz onu eləyəcək. Adicə o qoymur ki, biz onun şəklini çəkək. Özdə ondan danışan, o sevmir ondan danışan. Sevmir. Sağ ol, o sevmir. Çəkin mən oxuduracağım. Gəl bura. Deyim mən. Pərvanə xanım, xoş gördük sizi də. Pərvanə xanım, hər zaman Bahar xanımın yanındasınız. Onun bütün çəkdiyi əziyyətlərin şahidisiniz. Siz nə deyərsiniz bu barədə? Siz xoş gəlmişsiniz, Aybəniz xanım. Sizi salamlayıram. Doğrudan da Bahar xanım çox fədakar qadındır. Çox qadınların eləyə bilmədiklərini Bahar eləyib. O, öz doğma balasından da irəli bilir gümüşü. Gümüşə baxmaq asan deyil. Biz qıraqdan baxırıq. O, çox səbir tələb eləyir insanla. Çox böyük insandır Bahar xanım. Mən bu yolda Bahar xanıma səbr arzulayıram. Ona gümüşün bundan da yaxşı günlərini arzulayıram. Onun ürəyində tutduğu arzular həyata keçsin. Gümüş həyata heç olmasa qayıtsın. O mənim gözümün qabağında həkimləri gətirib evə. Çox əziyyətlə, apara bilməyib bəzən, amma həkim gəlib evə. Həkim, qurban olum, nə lazımdır siz gümüş üçün eləyin? Belə yalvarışların görmüşəm həkimə. Yəni, üzü ağ olsun, mən belə deyərdim Aybəniz xanım, əsl Azərbaycan qadınıdır, əsl anadır. Yəni, o Gültəkin xanıma helə qayğı göstərmir, mən də anlayıram, deyirəm axı, ay Bahar. Gültəkinə də biraz vaxt dair. Gültəkin öz Aypər xala deyir, bu məni yaddan çıxardı. Nə deyim? Gümüşü Allah qorusun. Baharı Allah ömür versin. Gümüşü saxlasın, böyütsün. Xoşbaxt eləsin. Özü də xoşbaxt olsun. Layiqdir Bahar xanım. Aybəniz xanım, mənim ən böyük arzumdur, həmişə, onu götürən bir gündən həmişə içimdə bir istək var da, bir ümid var. Həmişə elə bilirəm ki, gümüş birdən hər şey bunda gözəl alınacaq və gümüş həkim olacaq. Götürən bir gündən içimdə bir ümid işığı yanır ki, mütləq gümüş həkim olacaq və autizmdən əziyyət çəkən uşaqları müalicə eləyəcək. Bilmirəm, bu hardan gəlir, mənim içimə dolur bu his. Amma mən onu hiss eləyirəm. Allah... Bəlkə də elə olmayacaq. Amma mən onu həmişə həkim kimi görmüşəm. Allah nər möcüzəsi var. Autizm olan uşaqlarda hansısa bir sahəyə olduqca güclü bir hiss olur. Lev Tolstoy da, Einstein də bunlar ikisi də autizm xəstələridirlər. Amma baxın, ikisi də alimdir. Çox qəribədir ki, gümüş bizim evdə heç kim namaz qılmırdı. Gümüş... namaz qılırdı. İnanın Allah, heç danışa da bilmirdi. Amma dururdu, otururdu, dururdu, otururdu üzü qibləyə, başını bağlayırdı, dua eləyəndə üzünü örtürdü, təsbihi barmaqların arasından keçirirdi və şalın altından belə dua eləyirdi və kimə də, kimin adını çəkirdi, o adam üçün nəsə müsbət bir şey olurdu. Çox qəribə bir şeydi. Axırıncı dəfə namaz qılanda diqqət eləyirəm, ümumiyyətcə o namaz qılanda nə danışır. Gördüm belə elədi. Allah, sən gümüşün şəfasını ver. O qədər ağladım Amin. Onun sözünə. Özü özünə dua elədi. Çox qəribə bir şeydi. Dedi ki, Allah, sən gümüşün şəfasını ver. Amin. Hər saat namaz qılmır, amma elə bir özünün o qədər. Bax, indi məhərəmli aydı. Gümüş ən çox mərsiyələrə qulaq asır. 60 gün. 60 gün bitdi, gümüş mərsiyəyə qulaq asmır. Bunu o hardan bilir, bilmirəm. Bəlkə içində də olur. Əziz tamaşaçılarımız bu günləri bir ananın, bir
balanın hekayəsinə qulaq asdıq. Doğrudan da qəribə bir təəssüratlarla sizlərlə ayrılırıq. Arzu edirəm ki, Bahar xanıma Allah uzun ömür versin. O gümüşünü istədiyi kimi görsün. Və belə olarsa, nə xoşbəxt Bahar xanıma. Və yenə də çox sağ olun, Bahar xanım. Bu qədər cəfa keçdiyinizə görə, bu qədər gözəl ana olduğunuza görə, iş onda deyil ki, evladı dünyaya gətirəsin. İş ondadır ki, ona analıq eləsiniz və siz bunu çox böyük səbr və təmkinlə eləyirsiniz. Çox sağ olun. Çox sağ olun, dəyərli tamaşaçılar. Thank you.